İnsanlı şəkildə deməli ki, bu bölgənin əhalisi üçün qalıcı bir iş olacaq bu. Həm içməli su baxımından, həm kənd təsərrüfatı sahəsində, yəni bu bəndin suyundan istifadə edilir. O cümlədən bütün insan üçün burada iş yerləri yaranacaq. Və mühəndisi və bu bəndi, yəni bu su bəndini inşa edən mühəndislər, yəni dünya səviyyəsində tanınmış mühəndislərdir. Rəhbər dünyası. Çünki İran dünyada ilk su bəndi tikmək sahəsində ilk dördlüyə daxil ölkələrdən biridir. Araz su bəndindən sonra, yəni Araz su bəndinin inşasından 50 il sonra bu bəndin ikincisi bizim ölkələrimiz arasında əlaqələri daha da inşa edir. Bizim aramızda yəni çox gözəl işlərdən biridir bu su bəndi və arzumuz da budur ki, gələcəkdə də bu cür işlərdən çox olsun. Hər bir halda bu çox mübarək bir gündür. Mən sizinlə tamamilə razıyam. Bu bəndin inşası bir tərəfdən çox yüksək peşəkarlıqla həyata keçirilib. Eyni zamanda Arazın iki sahilini birləşdirən gözəl bir rəmzi bir layihədir. Qeyd etdiyiniz kimi su varma üçün, içməli su ilə təchizat üçün, eyni zamanda elektrik enerjisinin istehsalı üçün gələcəkdə ediləcək elektrik stansiyalarının fəaliyyətinin nəticəsində də çox böyük faydalar olacaq. Və bu bölgələrə qayıdacaq insanlar üçün böyük bir üstünlük verəcək. İran tərəfində mən gözəl binaları görürəm, yaşayış məntəqələrini görürəm. İnşallah yaxın gələcəkdə Arazın bu tayında da buna oxşar mənzərə olacaq. Biz Azərbaycanın uğurunu, Azərbaycanın nailiyyətini, öz nailiyyətimiz bilirik. Bizim Azərbaycanla münasibətlərimiz, bağlılığımız təkcə qonşuluq bağlılığı deyil. Bizim aramızda eyni qəlibdən qəlib bağlılığı və tarixi bir bağlılığı var və kök bağlılığı var. Və in ləzən hətmən... Bu tarixi bir hadisə, yəni iki ölkə, iki xalq arasında olan tarixi bir hadisənin kökü olacaq, kökü var və bu tarixdə də həkk olacaq. Tarix vəzirəcək. Biz daha qədimdən gələn o əcdadlarımızın arzularını indi həyata keçiririk. Əminəm ki, bundan sonra da iki qardaş xalq bir-biri ilə sıx təmasda yaşayacaq, quracaq, belə gözəl xərqələr yaradacaq. Cənab Hüzey, mən bura gəlməm, yəni bu bəndə gəlməmişdən qabaq Kəlalə Ağbənd yoluna yəni baxdım. İşlər çox gözəl şəkildə həyata keçirilir. Bizim yəni Azərbaycan və İran arasında olan əməkdaşlıqlar bu su bəndi və eyni zamanda da o körpü və yoldur. Ağbənd istiqamətində inşa edilən körpü növbəti həm nəqliyyat bağlantısıdır, eyni zamanda növbəti dostluq rəmzidir. Biz faktiki olaraq Şimal-Cənub nəqliyyat dəhlizinin bir istiqamətini də Ağbənd istiqamətindən salırıq. Və mənə də bu yaxınlarda video, foto sənədlər göstərilmişdi. Gördüm ki, həqiqətən çox böyük, qısa müddət ərzində işlər gördüm. Bəli, mən rəftəm deyirəm. Mən gedib hazırda yəni körpünün inşa olduğu əraziyə baxış keçirdim və orada gördüm ki, körpünlə bağlı bir çox işlər görülüb. Eyni zamanda körpünün ərazisində də torpaq sahələrinin ayrılması istiqamətində böyük uğurlar görülüb və hal-hazırda da 6 istiqamətdə işlər həyata keçirilir. Dostlarımızın yəni planları belədir ki, onlar belə proqnozlaşdırırlar ki, 36 aya bu layihəni başa vursunlar. Ancaq mən belə baxıram ki, işlər o cür sürətlə davam edir ki, yəni bu tez bir zamanda yekunlaşacaq. Gələn ilin sonuna qədər mən vəzifə qoymuşam ki, bitməlidir və orada da bir gözəl sizinlə bərabər mərasim keçirdəlik və ondan sonra da dəmir yolu körpüsü də yəqin ki, razılaşdırılacaq. İnşallah. Xob, ləhzəyə biz yadmadır. Yadda qalan bir an oldu və inşallah hər iki dövlət qalmaq.
Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında Araz çayı üzərində inşa edilən Xudafərin və Qız Qalası hidroqovşaqları elektrik enerjisi istehsalı və suvarma məqsədi ilə tikilib. Hidroqovşaqların layihəsi Sovet İttifaqı ilə İran İslam Respublikası arasında 1977-ci ilin oktyabr ayında baş tutan razılaşma əsasında hazırlanmışdı. Layihəsi 1990-cı illərin əvvəllərində yenidən işlənilən hidroqovşaqların tikintisi Azərbaycan torpaqları Ermənistan tərəfindən işğal edildikdən sonra dayandırılsa da, sonrakı dövrlərdə tikinti işləri yalnız İran İslam Respublikası tərəfində aparılıb. 2020-ci ildə Azərbaycanın torpaqları, o cümlədən hidroqovşaqların tikinti ərazisi işğaldan azad edilib. Araz çayı üzərində Xudafərin və Qız Qalası hidroqovşaqlarının və su elektrik stansiyalarının tikintisinin davam etdirilməsi və istismara qəbulu ilə əlaqədar bəzi məsələlər barədə sərəncama əsasən 2021-ci ildə Azərenerji Açıq Səhmdar Cəmiyyəti Azərbaycan Respublikası tərəfindən sifarişçi kimi müəyyən edilib. Araz çayının su ehtiyatlarından səmərəli istifadə etməklə elektrik enerjisinin istehsalı və əkin sahələrinin su təminatının yaxşılaşdırılmasına xidmət edəcək Xudafərin və Qız Qalası hidroqovşaqlarında su bəndlərinin tikintisi üzrə işlər tamamlanıb, su anbarlarının doldurulması işlərinə başlanılıb. Hazırda Xudafərin su anbarında 503 milyon kubmetr, Qız Qalası su anbarında isə 42 milyon kubmetr su yığılıb ki, bu da ümumi tutumun 40 və 85%-ni təşkil edir.